Qurbanova vətənin mərdoğlu Qarabağda gedən döyüşlərə qatılır. Bir çox əməliyyatların layiqli iştirakçısı olan Qədir Musayev Laçın uğrunda gedən döyüşlərdə ayağından yaralanır. Veteran döyüşçü ayağından güllə yarası almasına baxmayaraq tək özünü deyil, həmin vaxtı onunla çiyin-çiyinə vuruşan yoldaşlarını da düşünürdü. Veteran döyüşçü torpaqlarımız uğrunda vuruşmağı daima özünə borc bilirdi. O, heç zaman döyüşçü yoldaşlarını tənha qoymurdu.